Natiq müəllim, sizin fikriniz? Əslində bir çox hallarda iqtisadi münasibətlər siyasətə də yön verən əsas amillərdən birinə çevrilir. Bəlkə də əsas təməlini təşkil eləyir, klassiklərə istinad eləsək. Fundamental olaraq bir-birinin belə həyati təhlükələrinə toxunacaq məsələləri Amerika ilə Çin arasında yoxdur. Yəni, istəyir ərazi məsələsi olsun, əraziyə görə Tayvan məsələsini bir kənara qoysaq, Tayvan da həm Amerika üçün təzyiq vasitəsidir, həm də Çin üçün alver predmetidir. Daim də belə olub və çox güman ki, bir müddətdə belə qalacaq. İqtisadi münasibətlərə baxanda bir-birlərindən həddindən çox aslı iki ölkəni görə bilərik. Yəni, bir-birlərindən çox aslıdırlar. Və burada ritorikanı kənara qoysaq, ticarət dövriyyələrinə baxsaq, Amerikanın haqlı olan iradı ondan ibarətdir ki, siz bizə daha çox mal satırsınız, nəinki bizdən alırsınız. Yəni, ticarət dövriyyəsində haradasa 200-250 milyard dollarlıq mənfi saldo var. Amerika daha az satır. Və bunu nəzərə alsaq, yəni Trumpın, belə deyək də, indiki komandasının ilkin mərhələdə ata biləcəyi addım bir paritetin yaradılmasıdır. İkinci bir məsələ texnoloji məsələdir. Yəni, burada doğrudan da Çin son vaxtlar həddindən artıq irəli addımlar atıb. Bir 10 il, 15 il, 20 il bundan qabaq Çinin dünyada algısı ondan ibarət idi ki, nəyinsə, belə deyək də, nüsxəsini düzəldir, hardansa alır və sonradan həmin o nüsxələri tirajlayaraq dünyaya satır. İndi artıq elə deyil. Doğrudan da bəzi texnoloji sahələrdə Çinin ciddi üstünlüyü var. Bu da Amerikanı çəkindirir. Ona görə çəkindirmir ki, sabah Çin daha da güclənəcək, gəlib məsələn Alyaskanı işğal eləyəcək və yaxud da Amerikanın hansısa bir bölgəsini işğal eləyəcək. Elə mümkün deyil, o senarilər mümkün deyil. Amma texnoloji olaraq irəlidə olması Amerikanın əlində olan bir neçə qlobal aləti əlindən almağa nail ola bilər Çin və bu da Amerikanın qlobal güc olaraq zəifləməsinə gətirib çıxara bilər. Yəni, Çinlə Amerika arasındakı rəqabət, çəkişmələr iqtisadi və texnoloji müstəvidə daha açıq görünür. Amma biraz tarixə qayıtsaq da, 70-ci illəri Kissingerin atdığı addımları da nəzərə alsaq, bugünkü Çinin yaranmasında Amerikanın fantastik rolu olub. Yəni, bir bəlalı olaraq böyük rol olub. İstəyir texnoloji olaraq, yatırımlar olaraq, investisiyalar olaraq və bugünkü Çinin formalaşmasında və Çin kapitalının özünün daxilinə baxanda görürük ki, Amerikanın kifayət qədər ciddi hələ də rolu var. Heç də təsadüfi deyil ki, bugün Trumpla Çinə gedən şirkətlərin ümumi kapitalizasiyasına baxanda 14 trilyon dollarlıq bir şirkətlər qrupu getdi Çinə və çox güman ki, müəyyən anlaşmalar da orada olacaq. Burada sonda onu da deyim ki, bir məsələ... Artıq var, yəni iki şirkətin imkanlarının genişləndirilməsi... Bəli, olacaq. Çox güman ki, olacaq. Hətta təsirsiz də ötüşməyəcək. Burada müəyyən ümumi layihələr də olacaq. Sadəcə məsələ nədir də? Nə qədər qəribə səslənsə də, Çin sübut elədi ki, bəzi hallarda demokratik idarə etmə iqtisadiyyatın çox sürətlə inkişafına maneçilik törədir. Çinin tezi bundan ibarətdir. Amerikanın da tezi ondan ibarətdir ki, sən iqtisadiyyata həddindən artıq əl ilə müdaxilə eləyirsən, həddindən artıq etatist mövqedən çıxış eləyirsən və bəzi hallarda Çinin iqtisadiyyatda atdığı addımları Amerika ata bilmədiyinə görə rəqabətdə udzur. Məsələn, iş saatlarını Çində 12 saatda insanlar işlədə bilərlər. Amerikada bu mümkün deyil. Orada həmkarlar təşkilatları var Amerikada, çıxarlar etiraz edirlər. Çində bu mümkün deyil. Onun üçün məşhur Amerika istehsalı markası brendi kimi tanınan, misal üçün, telefonları Hindistanda yığırlar. Əlbəttə, ya Hindistanda, ya Çində yığırlar. Yəni, bu nöqteyi nəzərdən, burada da Amerika uzun müddət bununla ritorik olaraq insan haqları, demokratiya mövzusunda təzyiq və təsir göstərməyə çalışdı. Hər il hesabat açıqlayırdılar Amerika Birləşmiş Ştatları və Çini yerdən yerə vururlar. Amma indi mənə elə gəlir ki, bu səfər də onu sübut edir. Artıq bu ritorika ilə Çinə təzyiq və təsir etməyin mənasız olduğunu gördülər. Və müəyyən ümumi oyun qaydalarının formalaşması üçün çox güman ki, ümumi anlaşmalar da olacaq. Mən düşünürəm ki, doğrudan da bu səfərin ciddi nəticələrini biz yaxın gələcəkdə görəcəyik. Natiq müəllim, Elçin müəllim söylədi, İran münaqişəsinin, Körfəz müharibəsinin uzanması Çinə təzyiq yaratmır. Əksinə düzdür. Birləşmiş Ştatlar daha nüfuzu aşağı düşür, fövqəl dövlət statusu artıq bir qədər şübhəli görünməyə başlayıb, bir hörmüzdə aça bilmirlər görün neçə müddətdə. Amma digər bir tərəfdən Çinə iqtisadi təzyiq yaranır. Ona görə ki, Çin iqtisadiyyatı ucuz İran neftini dünya bazarından qat-qat ucuz satdı, bazardakı qiymətlərdən qat-qat ucuz satılan nefti Çinin müəssisələri alırdı, malı istehsal edirdi və onların malı dünya bazarındakı analoqlardan ucuz olurdu. İndi bax, bu iqtisadi və siyasi maraqların haçalanması
nə ilə nəticələnəcək? Mövqeyi dəyişəcəkmi Çinin? Nə edəcək Xi Jinping? Çünki əgər Çin İrana dəstəyini, hərbi texniki dəstəyini istisna edilmir və yaxud da iqtisadi dəstəyini dayandırarsa, İranın vəziyyəti daha pis olacaq. Əslində doğrudan da maraqlı bir situasiya yaranıb. İlk baxışdan görünən oydu ki, İran tək öz başına artıq qərarlar vermir. Son ayları, həftələri götürsək, müəyyən mənada bir proksiyə də çevrilmişdi. Yəni Rusiya da istifadə eləmək istəyirdi, Çin də istifadə eləmək istəyirdi və vaxtı İran tərəfi uzadırdı. Həm də ona görə ki, düzdür, bu Trumpın əleyhinə işləyirdi, həm də sanki belə bir özü üçün deadline qoymuşdu ki, Çin səfərinə qədər bu münaqişə həll olunmasın, Trump ora zəif getsin. Sanki bu da Çinin maraqlarına uyğun idi deyə belə bir uzadılırdı, məsələ uzanırdı. Amma burada Amerika Birləşmiş Ştatları da maraqlı mövqe qoydular ortalığa ki, bu ceitnota düşməmək üçün, hətta səfərdən öncə nəyin bahasına olursa olsun, istənilən razılaşma əldə olunsun prinsipindən əl çəkdilər. Və düşündülər ki, elə əgər əlimizdə Çinlə danışıq üçün və təzyiq üçün müəyyən alətlər varsa, elə İran məsələsində müəyyən məsələlər fonunda elə Çinlə həll eləyərik də, İranın özünlə danışmağın nə mənası var ki, əgər Çin burada müəyyən rol ola bilərsə. Və birgə bəyanatda nüvə silahı ilə də bağlı eyni mövqedən çıxış elədilər, Hürmüz məsələsi ilə də bağlı eyni mövqedən çıxış elədilər. Doğrudan da belə baxanda əgər İranla Çin müttəfiq kimi götürürüksə, amma faktiki olaraq İranın istismar eləyən də Çin idi də, yəni neftini çox ucuz alırdı və aldığı neftin dəyərini çox zaman heç valyuta ilə də ödəmirdi. Yarısını valyuta ilə, yarısını Çin istehsalı olan mallarla ödəyirdi ki, orada da öz istehsalçısını qazandırırdı. Yəni bu nöqteyi nəzərdən faktiki olaraq İran indi tək özünün maraqlarını qoruduğunu göstərməyə çalışsa da, qlobal oyunda, qlobal oyunçuların hansısa bir maraqlarını qorumağa çalışan və yaxud da onların maraqları çərçivəsində davranan bir ölkə vəziyyətinə düşüb faktiki olaraq. Və bu danışıqlardan gəlinən nəticə budur ki, Hörmüzlə bağlı İranın belə deyək də, israrla bəyan etdiyi, ən azından rəsmi şəkildə bəyan etdiyi oydu ki, Hörmüz bizim nəzarətimizdə olmalıdır və oradan keçən gəmilər müxtəlif rüsum ödəməlidirlər və bu artıq müzakirə mövzusu deyil. Qanun formasına salıb. Bəli, müzakirə mövzusu deyil. Faktiki olaraq həm Amerika, həm Çin bunun əleyhinə çıxış elədiyini söylədilər. Yaxşı, həm Amerika, həm Çin bunun əleyhinə doğrudan da çıxış eləyəcəklərsə, həm Körfəz ölkələri də artıq Birləşmiş Ərəb Əmirliyi olsun, Səudiyyə olsun, Kuveyt olsun, Qətər olsun, onlar da artıq bu vəziyyətdən heç də məmnun deyirlər, yəni yumşaq desəm, çünki çox böyük itkilərlə qarşılaşırlar. İran bütün bu koalisiyanı qarşısına almağa cürət eləyəcəkmi? Məncə yox. Yəni, məncə yox, çünki burada hələ ikinci raund da var. Çünki Rusiya da artıq öz, belə deyək, israrla öz həll yollarını Amerikaya təklif etməklə müxtəlif məsələlərdə onlar da güzəşt almağa çalışacaqlar. Yəni, bu nöqteyi nəzərdən İranın vəziyyəti heç də ürək açan deyil. Nə qədər ki, dünya mediası bunu başqa cür təqdim etməyə çalışsa da, İranın vəziyyəti heç də ürək açan deyil və getdikcə daha çox ciddi problemlərlə qarşılaşmağa doğru gedəcək. Çinə gəldikdə isə, Çin doğrudan da Hörmüz boğazının bağlanması bir tək neft məsələsi deyil axı. Hörmüz boğazının bağlanması Çin məhsullarının da müxtəlif ölkələrə həmin limanlar vasitəsilə ixracatında da müəyyən axsamalara gətirib çıxarıb. Məsələn, dünyada ən çox işlək limanlardan biri son illərdə Dubay Birləşmiş Ərəb Əmirliyi limanları olmuşdu da. Onlar aldıqları məhsulları dünyaya logistik olaraq dağıdırdılar. İndi həmin o logistika da pozulub. Yəni bu Çin tək neftə görə uduzmur, həm də öz məhsullarının ixracat yolları ilə də bağlı ciddi problemlərlə qarşılaşır və Çinin mövqeyi ondan ibarətdir ki, iqtisadiyyat bir nömrədir. Yəni Çinin mövqeyi həmişə belədir ki, iqtisadi maraqlar həmişə öndə olacaq. Siyasi maraqlar zaten bunun üzərinə gələcək nə vaxtsa. İqtisadi maraqlarımızı biz əldən verə bilmərik. Bu nöqteyi nəzərdən baxanda, əgər doğrudan da əldə razılaşma olubsa və Rubio'nun da maraqlı açıqlaması oldu ki, Hörmüzlə bağlı yeni təkliflər çox güman ki, BMT-nin Təhlükəsizlik Şurasına çıxarılacaq. Orada da müəyyən qərarlar alınsa, o zaman çox ciddi şəkildə İran dünyada təklənmiş vəziyyətdə qalacaq və müəyyən addımlar atmağa məcbur qalacaq. Sivkiniz, Nakman. Tayvan məsələsində çox maraqlı həll yolları da ola bilər. Demokratik həll yolları da ola bilər. Məsələn, Tayvanın ən böyük müxalif partiyalarından birinin lideri Çinlə birləşmənin tərəfdarıdır. Bu yaxınlarda səfər elədi, Si ilə də görüşdü və ola bilər demokratik seçki olsun və parlamentdə çoxluq təşkil eləsin və sonradan birləşdirilməklə bağlı qərar versin. O zaman nə olacaq?
əgər biz orada demokratiyadan, insanların seçib seçilmə hüququndan danışırıqsa, bunun tanınması prosedur şəklində olacaq. Və çox güman ki, belə həll yolları haqqında da Çin daha çox düşünür. Nəinki hansısa bir hərbi müdaxilə haqqında. Çünki Tayvanda da yaşayan Çinlilərdir də. Yəni eyni belə deyək də kökdən gələnlərdir. Onlarla bağlı bir müharibə aparması, vətəndaş müharibəsi aparması elə Çinin özünə də sərf eləməz və Çin müharibələrdən yayınmaq üçün tarixən çox addım atmağı sevən ölkələrdən biridir. Bəzi məsələlərə indi hörmətli həmkarlarımız dedi. İcazənizlə bir-iki məsələyə toxunmaq istəyirəm. Birincisi bu danışıqlarla bağlı hörmətli Pənah bəy də dedi ki, ola bilər səsi sonradan çıxsın. Doğrudan da elədir, amma xatırladım ki, aylardır bu danışıqlar gedirdi. Yəni iki dövlət rəhbəri görüşürsə, bu o demək deyil ki, otururlar bir-bir, bənd-bənd hansısa bir müqavilə üzərində işləyirlər. Müqavilələrin böyük əksəriyyəti razılaşdırılır, həddindən artıq çox razılaşdırılmış məqamlar olur. Bəzi ştrixlər, bir-iki məsələdə o şəxsi görüş zamanı da o ştrixlər dövlət başçıları tərəfindən razılaşdırılır. Ona görə də bu danışıqların təməli uzun aylardır ki, İsveçrədə, başqa yerlərdə iki tərəfli danışıqların nəticəsində gedirdi. Digər bir məsələ o petrodövlət və elektrodövlət məsələsinə. Çinin neft istehlakı artır. İldən ilə artır. Yəni, nə qədər elektrik avtomobillərinə keçsə də, yəni yaşıl enerjiyə keçməyə cəhd etsə də, 20 il bundan qabaq 5,2 milyon barel idi günlük neft istehlakı. 10 il bundan qabaq 7 milyar barelə qalxdı. İndi 9-10 milyon barel civarındadır. Yəni, neft elə elektromobilin özün istehsalında da neftdən istifadə olunur. İstehsalın özündə. İstəyir plasmasda, rezində, onun detallarında və s. Yəni, bu nöqteyi nəzərdən görüntü olaraq bəli, ola bilər ki, texnoloji olaraq Çinin avtomobillərə keçməsi, yaşıl enerjiyə keçməsi öndə görünür. Amma faktiki olaraq neftə olan tələbatı bu azaltmır. Ən azından günü bugün azaltmır. 20 ildən, 30 ildən sonra ola bilər ki, başqa bir mənzərəni görək. Ona görə də neft hələ də Çin üçün çox önəmlidir və hətta bu müharibənin olacağı ehtimalını nəzərə alaraq Çin tarixində ən yüksək neft ehtiyatlarına yığdı, topladı. Bəzi məlumatlara görə, bilmirəm nə qədər doğrudur, hətta 900 milyon barelə yaxın neft ehtiyatları topladığını da söyləyirlər. Belə bir imkanı var əslində Çinin, elə bir rezerv ehtiyatları var. Yəni, bu nöqteyi nəzərdən o neft amili Çin üçün də başqa ölkələrdə olduğu kimi yenə də önəmli amil olaraq qalacaq və uzun müddət neft amili hələ dünya iqtisadiyyatında ciddi rol oynayacaq. Daxili yanma mühərrikində istifadəsi azalsa belə, başqa sahələrdə ondan istifadəsinin artması hesabına neftə tələbatın azalması ən azı yaxın 10-15-20 ildə görsənmir. Ondan sonra belə bilər ki, elə bir fantastik texnologiyalar yaransın ki, biz bunun əksini görək. O ki, qaldı post-Trump dövrü və Trumpdan sonraki dövrə hazırlıq və bölgənin, dünyanın buna hazırlığı. Mən öz fikrimdə qalıram, ilk gündən də bu fikirdə qalmışdım. Yəni, Trump funksiyadır, şəxs deyil. Şəxs kimi onun ekstravagant hərəkətlərini, söyləmlərini bir kənara qoymaq lazımdır. Amma o funksiyadır. O funksiyanı həyata keçirən bir ideoloji nüvə var. O ideoloji nüvə, adını nə qoyursunuz qoyun Amerika Birləşmiş Ştatlarının daxilində vacib oyuncular, onların Amerikanın artıq dünyanı tək başına dartıb aparmağa gücü çatmadığına və bu resursların havayı yerə xərcləndiyinə bir inam formalaşıb. Və bu inam formalaşıb, bu istəyir respublikaçı olsun, demokrat olsun, fərqi yoxdur. Gələcəkdə artıq o yükü daşıyıb aparmağın mənasız və həddindən artıq bahalı olduğunu, bahalı bir layihə olduğunu anlayırlar. Ondansa müxtəlif məsələlərlə, elə dünya bazarının, neft bazarının məsələn 40%-nə nəzarət etməklə və yaxud da süni intellekt bazarının az qala böyük əksəriyyətinə də %100-ünə nəzarət etməklə, müxtəlif qlobal nəqliyyat dəhlizlərinə nəzarət etməklə əvvəl çox baha həyata keçirdikləri nəzarət mexanizmini daha ucuz və daha effektiv həyata keçirə bilərlər. Yəni, Amerikanın nüfuzu bir tək Trumpdan və yaxud da Trump başqa bir prezidentdən asılı deyil. Əlində olan mexanizmlərindən asılıdır. Təsəvvür eləyin ki, milyard yarımlıq ölkə olan Hindistan Trumpa və yaxud da Amerikaya müraciət edir ki, icazə ver, mən haradansa neft alım və qaz alım. Bu icazə verin söhbəti hələ dünyada varsa və onun əlində olan imkanlar və fürsətlər, mexanizmlər nəticəsində bunu diktə eləyə bilirsə, Amerika Birləşmiş Ştatlarının gücü, nüfuzu buna bağlıdır. Yəni, bu bir tək Trumpla və yaxud da başqa bir liderlə ölçülə bilməz dərəcədə institusional gücə malikdir. Sonda onu da deyim ki, Çin, məsələn, dolların nüfuzdan düşməsinə
ən çox bəlkə də belə deyək, müqavimət göstərən ölkələrdən biri olacaq. Bugünə qədər də elə olub. Yəni Çinin özünün ehtiyatlarının 3 trilyon dollar cinsində saxlayır. Dünya ticarətində dolların önəmindən ən çox faydalanan elə Çindir. Çünki yuanı bilərəkdən ucuzlaşdıraraq ixracat potensialını artırmağa Amerikanın da dövlət borclarının ən böyük sahibi Çindir. Bəli, bəli, 3 trilyon dollara yaxındır. Söhbət ondan gedir. Yəni bu dəfələrlə Putin təklif elədi ki, BRICS-in valyutası olsun, qlobal cənub öz valyutasını buraxsın. Heç birinə Çin razı olmadı. Yəni bu nöqteyi nəzərdən Çinlə Amerika Birləşmiş Ştatlarının göbəkdən bir-birinə o qədər çox bağlıdırlar ki, müəyyən fikir ayrılıqları varmı? Təbii ki, var. İstənilən ölkələr arasında var. Amma ümumilikdə bir-birlərindən asılı olduqları vəziyyəti çox yaxşı başa düşürlər. Yəni birinin çökməsi, digərini də arxası ilə apara biləcəyini çox gözəl anlayırlar. Ona görə də bəzi məsələlərdə ortaq məxrəcə gəlmələri çox yaxın belə perspektivdə görsənən məsələlərdir. Burada sadəcə Rusiya faktorunda nəzər almaq lazımdır. Çünki Amerika Birləşmiş Ştatları 70-lərdə Çini Rusiyadan ayırdı, SSR-dən belə deyək, ayırdı və ayrı bir yolla, Kissinger yolu ilə apardı. İndi Rusiyanı güya Çindən ayrılıb, ayrı bir yolla aparmağı düşünürlər. Burada bax, bu qlobal rəqabət də həm də bu treklər üzərində gedir.